Salam. Mən bugün sizə yeni aparat Deka Motox AX aparatını təqdim etmək istəyərdim. Bizim aparatımız Aleksandrit aparatdır. Aleksandrit aparatlar hal-hazırda yəni bazarda çoxdur. Bütün Aleksandrit aparatların yeganə çatışmayan cəhəti çox ağrılı olmalıdır. Bizim Deka aparatının tam üstünlüğü ondadır ki, bunda iki başlıqla bu aparat iki başlıqla təchiz olunmuşdur. Bir başlığı normal impulsla normal aleksandritlər kimi impulsla çalışır. Digər başlığı isə Mabea Hand adlanır və tam ağrısız.